taşa bayrağını öptürün. Duman gibi bu dağları bürüyün. Denizlere selam resmi yaptırıp göklerdeki bulut gibi yürüyün. Yürüyün asker yürüyün. Yürüyün asker yürüyün. Duman gibi bu dağları bürüyün. Göklerdeki bulut gibi yürüyün. Süngü sana yol açtı. Sen o yoldan muradına... Əziz tamaşaçılarımız, xoş gördük sizin hər birinizi, mənim əzizlərim. Biz yenə Space Televiziyası Qarabağ Azərbaycandır layihəsi müqəddəs şəhidlərimizin ziyarətgahındayıq. Bu dəfə sizi Beyləqanın Əli Nəzərli kəndindən salamlayırıq. Gördüyünüz kimi müqəddəs analarımızla bərabər Azərbaycanımızın 3 rəngli bayraqları ilə bəzədilmiş maşın kərvanı ilə bir şəhidimizin ziyarətgahına gedirik və bilirsiniz ki, biz hər dəfə şəhidlərimizin evlərini, onların adına ucalan bulaqları ziyarət edəndə mütləq bayraqların dəyişilməsinə fikir veririk. Müşfiq müəllim xüsusilə bu işlərə fikir verir. Bizim şəhid atamız da buradadır. Allah sizi var etsin. Hər zaman bizimlə bərabərsiniz. Müşfiq müəllim, bayraqları yenə dəyişirik. Bəli. Həmişə kimi bayrağı bu səfər də Dəmir Siyahım bir qardaşımızın bayrağını yeniləyəcəyik. Bir dənə də gətirin bunu bir də tərtəmiz təmizləyək. Özdəki bayrağı da verən qəhrəman Rüfətin atası. Kəşfiyyatçı bəli, mayor Rüfət Əsgərovun atası verəcək bayrağımızı. Sağ olun, sağ olun. Allah bütün şəhidlərimizin hamısına rəhmət eləsin. Rüfət həqiqətən də Respublikamızda Müdafiə Nazirliyində tanınmış zabit olub. Kəşfiyyatçı olub. Məkanı cənnət olsun. Nə yaxşı ki, bugün bizimlə bərabər Beyləqandasınız və biz, əziz tamaşaçılarımız, Dəmirov Siyahımın evinə doğru gedəcəyik və hal-hazırda bizim elə qəhrəman qazilərimiz buradadılar. Beyləqanın igid oğulları buradadılar və gördüyünüz kimi bizim qəhrəman oğlumuz Siyahımın adına ucaldılan bax bu lövhənin bayraqlarını dəyişirik. Allah sizi var eləsin. Bayraqları mütləq şəkildə tez-tez yeniləmək lazımdır. Çünki günəşdən, yağışdan, küləkdən bayraqlarımızın rəngi solduğu anda mütləq şəkildə onları təzələmək lazımdır. Eşq olsun sizə, Beyləqanın qəhrəman oğulları, qəhrəman qaziləri, Allah sizi qorusun. Mənim qardaşımın bir adını bilək. Orxan. Orxan, eşq olsun sənə Orxan. Buradan Müşfiq müəllim, Siyahımgilin evinə nə qədər yol var? Kəndin adı nədir? Yaxın 1 kilometr olar, yaxın bir məsafədir. İnşallah Dəmir Siyahım həqiqətən o, necə ki o adı var, Dəmir. Elə dəmir kimi də oğlan idi. Bəli, heç kimi əyilmədi heç kimi. Eşq olsun sizə. Və bizim müqəddəs analarımız bizi gözləyirlər, əziz tamaşaçılarımız. Analarımızın yanına gedək və analarımızla bərabər Siyahımın evinə, ziyarətgahına doğru gedirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, məqamları uca olsun. Dəmirov Siyahım, Dəmir kimi oğlunun evinə yaxınlaşırıq. Qarabağ Azərbaycanda verilişi həmişə kimi qəhrəman evində. Və əziz tamaşaçılarımız, biraz əvvəl də diqqətinizə çatdırdıq ki, biz Beyləqan rayonundayıq. Beyləqanın Əli Nəzərli kəndindəyik. Burada qəhrəman bir oğlumuzun ziyarətgahına doğru irəliləyirik. Gördüyünüz kimi bizim qəhrəman şəhidlərimizin anaları da, ataları da bizimlə bərabərdir və mən qürur duyuram bu anaların, bu ataların yanında dayananda. Bilirəm ki, siz də hal-hazırda bizi izləyən dəyərli tamaşaçılarımız, Space Televiziyasının Qarabağ Azərbaycandır proqramının daimi izləyiciləri, bilirəm ki, bax bu kadrları görəndə siz də qürurlanırsınız. Çünki elə Azərbaycanımızın şəklidir, tablosudur. Bax bu analar, bu atalar. Yanında dayandığım, bax bu dəyərli insan, dəyərli şəhid atası Mayor Rüfətin, qəhrəman Rüfətin atasıdır. Allah sizi var etsin. Biz sizinlə neçənci rayondur birlikdə şəhidlərimizin evlərini ziyarət edirik. Bu dəfə də qismət oldu ki, bax bu qəhrəman oğlumuzun evini ziyarətə gedirik. Nurani xanım, çox sağ olun. Mən öz adımdan bu Space TV kanalı rəhbərliyinə minnətdarlığımı bildirirəm ki, bu şəhid
şəhidlərimizi həmişə anırsınız və eyni zamanda da şəhid anaları, şəhid ataları ilə birlikdə şəhidlərimizin ailələrində olub və onları respublikamızdakı bütün insanların hamısına tanıdırsınız və onların keçdiyi yolları dəyərləndirirsiniz. Mən şəhid mayor Rüfət Əsgərovun atasıyam. Bu 44 günlük müharibədə Ali Baş Komandanımız özündə iradə tapdı ki, əmr verdi ki, erməni düşmənlərinə, erməni ordusunun qarşısına çıxmaq. Həmin bu müharibənin başlamasında bu verilən əmrdə yekun nə olacaqdı, o bilinmirdi. Amma bizim Ali Baş Komandanımız bu əmri verdi. Xalqımızın birliyi və ordumuzun rəşadəti nəticəsində ki, o dəmir yumruq əmələ gəldi. 44 günlük müharibə ərzində bizim övladların, o şəhidlərin qanı bahasına işğal altında olan torpaqlarımız geri qaytarıldı. Bir xalq olaraq Azərbaycan tarixində qızıl hərflərlə bir tarix yazdıq ki, bu 44 günlük ərzində bu müharibədə biz qalib gəldik. Eyni zamanda 23-cü ilin 20 sentyabrında bir günlük antiterror, lokal antiterror əməliyyatı nəticəsində ki, bir gün ərzindəki 200 ildən artıq bir dövrdə Azərbaycanda yaşayan ermənilərin bizim ərazilərimizdən çıxması şəxsən mən bir şəhid atası kimi məni qürurlandırdı. Həm qürurlandım, indi o qürurlu sözün demək həm çətindir. Biz şəhid valideynlər üçün həm biz niskiniyik, həm qürurluyuq. Niskiniyik ki, övlad itirmişik. Bir tərəfimiz yoxdur demək olar ki. Amma qürurluyuq ki, bizim övladlarımız bu qələbə uğrunda, Azərbaycan xalqının uğrunda canlarından keçdilər. Bu torpaqları geri qaytardılar. Mən məsələsi onu da deyə bilərəm ki, 44 günlük müharibədə şəhid olan övladlarımızın qanı bir günlük antiterror əməliyyatında alındı. Ona görə də biz həm sevinirik, həqiqətən də sevinirik. Eyni zamanda şəhidlərimizin bu son dövrdəki o gördüyümüz 93-cü ildə itkin düşən şəhidlərimizin nəşi gətirilməsi biz şəhid ailələrinə, həminki şəhid ailələri bizi qəhrəman kimi qəbul edirlər və onların o ümid yeri olmayan bir işıq bugünkü gündə onların o nəşi qaytarılan, o məzarı olan həmin ailələrin elə bir ki, bir yerdə gedib ziyarət eləməyi, təskinlik tapmasına nail oldular. Mən bunu hər bir tədbirdə də görürəm ki, bizim övladlarımızın, biz valideynlər üçün həmin şəhid ailələri görsən ki, həm təşəkkürünü, həm də necə deyirlər, öz ehtiramını bildirirlər. Mən hər çıxışımda yenə deyirəm ki, bu müharibədə Ali Baş Komandanımızın iradəsi, o möhkəm iradəsi və apardığı siyasət, ordumuzda aparılan quruculuq, iqtisadiyyatımızda görülən o güclənmə işləri nəticəsində biz bu müharibəyə hazır olduq və qalib gəldik. Yenə də deyirəm ki, həqiqətən qızıl hərflərlə biz tarix yazmışıq və o tarixi yaşayırıq. Allah xalqımızı var eləsin. O şəhid olan övladlar bugünkü gündə o şəhid ailələrinin övladları deyil, bütün Azərbaycan xalqının övladıdır. Neçə ki, Azərbaycan yaşayır, Azərbaycan dövləti var, bizim şəhidlərimiz həmişə yaşayacaqdır. Bugünkü gündə biz gördüyümüz iş çox yüksək olmasa da, geniş olmasa da görürsünüz ki, bir şəhid ailəsini ziyarət eləmək bilirsiniz bu nə deməkdir? Bu şəhid ailələrinə ikinci bir yaşayış ömrü vermək deməkdir. Yəni ki, var olun sizləri ki, işıqlandırırsınız, bu şəraiti yaradırsınız bizə. O şəhidlərimiz dövlət rəhbərimiz tərəfindən gördüyü o əməyinə görə onların adına küçələr verilir, məktəbdə siniflər verilir, müxtəlif orden və medallarla verilib. Eyni zamanda da hər bir təminatla dövlətimizin imkanı daxilində bu işlər görülür. Həqiqətən mən şəhid ailələri adından onu deyə bilərəm ki, şəhid valideynlər adından ona deyə bilərəm ki, Ali Baş Komandanımızın o neçə ki əmr verdi, bizim övladlar onun yanında oldu. Bugünkü gündə də biz şəhid valideynləri dövlətimizin siyasətini bəyənirik, dəstəkləyirik və dövlətimizlə bir yerdəyik. Allah bugünkü gündə yenə də bizə o birliyi nəsib eləsin. Biz əvvəllər bir dənə erməniyə qarşı vuruşurduqsa, amma bugünkü gündə görürük ki, təkcə ermənilərə qarşı vuruşmamışıq. Ən böyük Azərbaycanda maraqlı olan dövlətlərlə vuruşmuşuq. Ona görə də Allah xalqımıza birlik nəsib eləsin, daha güclü birlik. Şəhidlərimizin ruhu daimi şad olsun. Allah hamısını yenə də deyirəm ki, ruhları qarşısında baş əyirik. Analarımızın da ki, o şəhid analarımızın, mən bir şəhid atası kimi deyə bilərəm ki, ağlamasınlar. Hər bir məclisdə, hər hansı bir məclisdə övladlarımızın o
sücətlərindən danışsınlar, qəhrəmanlığından danışsınlar. Ona görə ki, o şəhidlər təkcə bizim yox, Azərbaycanın şəhidləridir. Var olun, bu analara da öz minnətdarlığımı bildirirəm. Qəhrəmanlar diyarı Beyləqan rayonuna xoş gəlmisiniz. Burada neçə şəhid ailələri var. Onun hamısının adına sizə öz minnətdarlığımı bildirirəm ki, gözəl bir diyara xoş gəlmisiniz. Mən də şəhid, xüsusi təyinatlı şəhid Mikailzadənin anasıyam. 44 günlükdə döyüşən şəhidin anasıyam. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Mən də Beyləqan rayonunun 2-ci Aşıqlı kəndinin şəhidi, 1-ci antiterror şəhidinin Ağazadə Mir Talibin anasıyam, ana əvəziyəm. Mənim balam qəhrəman idi. Mən tək Mir Talibin yox, bütün şəhidlərin anasıyam. Allah bütün şəhidlərimizin ruhları şad eləsin, məkanları cənnət olsun, məqamları ucadan uca olsun. Mən şəhidlərin hamısı ilə fəxr eləyirəm. Allah ordumuzu qorusun, hərbiçilərimizi qorusun. Körpü əsgərlərimiz sağ-salamat evlərinə dönsünlər. Sizə də minnətdarlığımı bildirirəm ki, bugün bu verilişi hazırlamışsınız. Allah köməyiniz olsun. Mən də Ağdam rayonunun Mərzili kəndinin olan şəhid Balaciyev qəribin atasıyam. Mən də bugün Siyahim Dəmirovun ziyarətinə gəlmişik. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin, məqamlarını uca eləsin. Əlbəttə, belə qəhrəman igidlərin sayəsində biz Qarabağı azad elədik. Allah Taala xalqımıza bir daha pis gün göstərməsin. Çox sağ olun. Mən də Əsaszadə Zaurun anasıyam. Zaur 3 ayın əskəri oldu. Əskərimiz, qəhrəman əskərimiz. 2002-ci il doğum tarixi, 2020-ci il şəhadətə ucaldığı tarix. Bizim gənc şəhidlərimizdən 18 yaşlı qəhrəman oğlumuz, 18 yaşlı cəngavərimiz. Əslində elə müharibədə bax bu 18-19 yaşlı oğullarımız qəhrəmanlıq göstərib. Bəli. Aslandılar, 3 ayın cəngavərdirlər. əskəri oldu. Bir aslan dünyaya gətirmisiniz. Mən Beyləqan rayonunun 2-ci Aşıqlı kəndindən kəşfiyyatçı Gizir toyuna bir ay qalmış şəhid İbadlı Raminin anasıyam. Allah cəmi şəhidlərimizin yerin, məkanın cənnət eləsin, məqamın uca eləsin. Allah yaralı qazilərimizə şəfa versin. Allah ordumuzu qorusun. Allah dövlətimizi bütün dövlətlərdən qüvvətli, qüdrətli eləsin. Bayrağımızı bütün bayraqlardan üstün eləsin inşallah. Nurani xanım, sizə də minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olun. Şəhidlərimizi yaşadırsınız. Allah sizdən razı olsun. Allah bütün şəhid analarına da səbir versin. Mən də onların içində inşallah. Mən Beyləqan rayonunun Aşağı Çəmənli kəndinin şəhidi Qurbanzadə Mövlud özü də könüllü gedib, mülki olaraq könüllü gedib döyüşə. Döyüşün ilk günü şəhid olub. Mən sizə təşəkkür eləyirəm. Bugünkü günü gəlib bizi yada saldığınız üçün təşəkkür eləyirəm. Sağ olun, Allah razı olsun. Mən şəhid Rahilin anasıyam. Beyləqan rayonunun şəhididir. Mənim oğlum 44 gün döyüşüb şəhid olub. Oğlumla fəxr eləyirəm mən. Tamam. Gözəl anam, can. Fəxr olması oğuldu da. Mən Qarabağ torpaqlarında oğlum qədər çox sevirəm. Qarabağ torpaqlarını bizə qaytaran oğullar. Bizə qaytaran oğullar. Yox, anam ağlamasın. Ağlamasın. Anam ağlamasın. Qəhrəman Zamikimiz. Hacıyev Zamik. İgid oğlan. Mən Beyləqan şəhidi Zamik Hacıyevin və hal-hazırda hərbidə çalışan veteran anasıyam. Hacıyev Namikin anası. Mənim övladım 33-cü günündə şəhidlik zirvəsinə ucaldı. Allah Taala cəm şəhidlərimizin yerin cənnət, məqamlarını uca eləsin. Alalarımızın canlı şahidləridir. Biz görmədiyimizi, bilmədiyimizi onlar yaşadı. Allah onlara can sağlığı versin. Allah sizə də can sağlığı versin ki, siz bu şəhidləri hər zaman dəyərləndirirsiniz, dəyər verirsiniz. Biz öz övladlarımız haqqında günlərlə danışsaq da, bu qutarası söz deyil. Övladlarımız dünyaya göz açdığı gündən şəhid olublar. Allah onları bizə mələk simasında bəxş eləmişdi. Biz amma onu başa düşməmişik, elə övlad kimi qəbul eləmişik. Ancaq şəhidliyə ucalanda bilmişik ki, biz yanımızda şəhid saxlayıb, şəhid böyütmüşük. Bəli, Allah Taala dövlətimizə qorusun, bütün hərbiçilərimizə saxlasın. Allah Taala bayraqlarımızı ucadan uca eləsin. Amin, amin, amin.
Sağ ol ana, var ol. Bu anaların hər birinin dilinin duasıdır Azərbaycanımızı saxlayan. Allah sizi qorusun analar. Mən şəhid kapitan Həmid Həmidlinin anası. Bugün Qarabağ Azərbaycandır verilişinin təşkilatçılığı ilə dəmir biləkli qəhrəman şəhidimiz Dəmirov Siyahimin evini, ailəsini, ocağını ziyarət eləməyi özümüzə borc bildik. Bu yolda bizə dəstək olanlara özlərinin təşəkkürümü bildirirəm. Mən təkcə yalnız Həmidimin qəhrəmanlığı ilə deyil, bütün şəhidlərimizin qəhrəmanlığı ilə fəxr edirəm, qürur duyuram. Bizim hər birimiz bilsək ki, hansısa bir maşına minəndə, o maşın yolda hansısa bir qəzanı keçirdə, inanın ki, yəni heç kəs o maşına minməz. Amma bizim övladlarımız gözlərini qırpmadan, ölümün üzünə, gözünə də dik baxaraq özlərini bəli, canlarının, qanlarının bahasına bugün bu azadlığı, bu firavanlığı, bu gözəl necə deyim, yaşayışı bizə bəxş elədilər. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Övladımız qədər sevdiyimiz bayrağımızı Allah Taala həmişə ucalardan uca eləsin. Heç vaxtı enməsin bayrağımız. Allah ordumuzu, qazilərimizi qorusun. Dövlətimizi, dövlətçiliyimizi daimi var eləsin. Mən bir 44 günlük vətən müharibəsinin qazisi olaraq bütün şəhid ailələrinin qarşısına baş əyirəm və çıxışımı bildiyiniz kimi Dəmirov Siyahimlə əlaqələndirilən birbaşa Dəmirov Siyahim bizim silahdaşımız olub. 2016-cı ildən bəri bir yerdə xidmət eləmişik. Ondan sonra o ixtisası dəyişdirərək xüsusi təyinatlı qüvvələrdə öz xidmətini davam etdirmişdir. Bildiyiniz kimi və 44 günlük vətən müharibəsində şəhadətə yüksəlmişdir. Öz döyüş tapşırığını yerinə yetirərkən şəhid olmuşdu. Xüsusi döyüş tapşırığını yerinə yetirərkən Dəmirov Siyahim bildiyiniz kimi xüsusi təyinatlı qüvvələrdə xidmət eləmişdir və o xüsusi təyinatlı qüvvələrin onurğa sütunu deyilən hansı ki hərbi qulluqçular var. Dəmirov Siyahim də bizim döyüş yoldaşımız, silahdaşımız. Mən bir kəşfiyyatçı olaraq bunu bilirəm və dəqiq deyirəm ki, sizə xüsusi təyinatların dəmir sütunu olan dəmir biləkli bizim qardaşımız Siyahim. Allah ona rəhmət eləsin. Bütün Azərbaycan xalqının fəxridir. Nəinki bizim Beyləqanın, bütün Azərbaycanın fəxridir. Və bütün şəhid ailələrinə demək istəyirəm ki, mən bir şəhid oğlu kimi bərk olmaq lazımdır, möhkəm olmaq lazımdır, səbirli olmaq lazımdır. Vətəndə nə görürsünüzsə, ucalan, yüksələn, onlar şəhiddir. Şəhidin adı ilə bağlıdır. Və sizə mən demək istəyirəm ki, başınızı uca tutun, ən yüksək zirvə şəhidlik zirvəsidir. Bütün insanlar bütün vəzifələrə, rütbələrə yüksələ bilər, ancaq şəhidlik hər adama nəsib olmur, ona yüksəlmək olmaz. Şəhidlər baş tacımızdır. Bir daha sizin qarşınızda baş əyirəm və bizim o veteranlara da, qazilərə də Allahdan şəfaət edirəm. Təşəkkür edirəm sizinlə gəldiyinizə görə.
istəyir. Sağ ol. Hə, neçə vaxt ürəyimiz istəyir. Neçə vaxtı Müşfiq müəllim deyirdi ki, getməliyik. Deyirəm ha, belə bir xüsusi təyinatımız var. Onun anasını biz neçə ildir gecikirik də bu əraziyə biraz ərazi böyük olduğuna görə borc bildiriyoruz bizə. Gələn var olsun. Allah bütün şəhidlərimizin yerin cənnət, ruhun şad eləsin. Allah qazilərimizə can sağlığı versin. Vətənin keşiyində duran əskərlərimizi Allah qorusun. Amin. Allah bu analara sağlam can versin, balalarımızı yaşadaq. Amin. Sizi kimi Azərbaycanımızın gözəl oğlanlarına da can sağlığı versin. Xanımlarına, gözəl nurlarına, balamı Allah sağlasın. Tək gəlməmişik ki, nə qədər adamdan gəlmişik, nə qədər şəhid anası gəlib. Allah hamımızdan razı olsun ki, şəhidlərimizi yaşadırsınız. Şəhidlər unudulanda ölürlər. Onlar nə qədər ki, belə ki, yad olunur, onları belə nə ziyarət olunur, o şəhidlərimizi yaşayır. Yəni 30 illik həsrətə can qoyan oğullarımızdır bunlar. Düşmənlərə qan udduran oğullarımızdır. Ana siz öyrətmisiniz o. Onu siz öyrətdiniz. Qəhrəmanlığı. Bəli, ona görə də ana özü göndərdiyinə görə də ona qürurla danışır. Çünki xüsusi təyinatlı yetişdirdi ana. Təyinatlılar, Siyahim deyir ki, Siyahimin özünün statusunda var, öldü var, döndü yoxdur. Öldü var, döndü yoxdur. Heç vaxt o deyir ki, erməni kimdir ki, mən ondan qorxam. Ermənin pulu Gülləsindən qorxmurdu ki, mənə yana heç eləyə bilməz. Allah'ın dostu. Yoldaşları deyir ki, müharibədə hamı aşağı eləndə Siyahim dik gedibdi düşmənin üstünə. O gülləsi mənə dəyməz. Yəni belə oğullarımız var idi. Yəni Dəmir Bilək ləqəbli, Qırıcı ləqəbli, Terminator ləqəbli. Yəni Cəllabadda işlədiyinə görə ona Cəllabad Qartalı, Cəllabadlılar ona həmişə Cəllabad Qartalı deyə indi də yad eləyirlər, adına da küçə veriblər. Sağ olsunlar hamımız. Kim ki şəhidimizə dəyər verir, Allah da onları həmişə ucalardan uca eləsin. Allah sizi qorusun. Sizi gözləyirdin ana, yoxsa yox? Gözləyirdim. Neçə vaxt ümumiyyətlə bizi? Mən bilirəm ki, sən hər dəfə görəndə bilirəm ki, narahat idin. Axtarırdı həm də ana bizi. Biz ananı axtarır, ana da bizi axtarır. Can, qurban olaram sizə. Bizim borcumuzdur ki, sizin yanınıza gələk, ziyarətinizi edək. Sizin qulluğunuzda dayana bilmirik sadəcə olaraq vaxt qıtlığından. Can, qurban olaram. Biz gələndə analar bizim qulluğumuza dayanır. Analar bizə çay dəmləyir. Şad eləmişsiniz. O mənim üçün hər şeydir. Bugün o Siyahimə agahdır ki, onun anasını bugün yad eləyiblər. Yəni o müharibənin içində də Siyahimin sözü olub ki, mən şəhid olmaqdan qorxmuram. Bircə onu deyirəm ki, mənim atama, anama dəyər versinlər. Onları uca tutsunlar. Düzdür, atası noyabr ayında dünyasını dəyişdi, rəhmətə getdi. Allah o dünyasını versin. Allah balasına qovuşturdu cənnətdə. İnşallah bizdə Allah özü hava qismət eləyər balamıza. Gecindən versin. Yanımızda ol. Yanımızda ol. Siyahımın yadigarı. Sağ olun. Bir stəkan çayına qonaq olar. İnşallah. Gəl. Gəl. Haycan, haycan, haycan. Gəl. Mən də Hüseyin Şahin'in anasıyım, tankist. İlk səfə yaran oğlum. Heç bir arzusuna çalmadım. Gözəl anam, onların bir arzusu var idi. Torpaqlarımızı işğaldan azad eləmək, bayrağımızı Şuşaya sancmaq, Xan kəndinə saçmaq. O arzularına çatdılar. Arzuları o idi. Hə? Arzuları o idi. Allah sizi qorusun. Allah sizə dəyməsin. Allah sizi qorusun. Allah sizə də dəyməsin. Çox sağ olun. Allah sizə olsun. Bizə sağ ol deməyin, bizə təşəkkür də eləməyin. Təşəkkür də sizindir, sağ ol da Nə sizindir. qədər bilirsən nə fərqi düzdür, qürurludur, qürurlanırsan. Amma o dərəcədə ağırlıdır. Bəli, bəli. Onu hamımız bilirik, hamımız bilirik. Ağırlıdır, amma qürurludur. Qürurludur. Ancaq Allah qürurumuzu sındırmasın. Qürurludur. Allah qürurumuzu artırsın, fəxrimizi artırsın. Necə ki oğullar Allah bizim sizə dəyməsin. Azərbaycanımızı bütövləşdirdilər. Çox sağ olun. Allah Müstəqilliyini, sizdən razı suverenliyini olsun. bütövləşdirdilər. Biz də gələndə sizi bax belə gözü yaşlı yox, gözü gülər görək. Gözəl anam mənim, gözəlim mənim. Allah sizi qorusun. Gəl. Gəl, gəl gözəl anam. Sözün doğrusu Müşfiq müəllim, mən belə bir şey gözləmirdim. Bu bizim üçün bir sürpriz oldu əziz tamaşaçılarımız. Belə kanalımızın adına uyğun bir tort hazırlayıblar. Amma əllərindən öpürəm. Xoş gəldiniz. Çox sağ ol əzizim. Space Qarabağ Azərbaycanlı verilişinə anamız Dəmir Siyahın ləqəb. Bəli, Dəmir Bilək. Cəngavərimiz, xüsusi təyinatlı qüvvələrin döyünən ürəyi. Bəli, anamız bizim üçün bu cür
bir sürpriz elədi. Var olsun. Var olsun. Sevindirdi bizi. Həqiqətən neçə vaxtı bizi gözləyirdi. Sağ olun, var olun. Gələn ayaqlarınız var olsun. Allah hamınıza can sağlığı versin. var olun. Nuranə qızıma, Müşfiq balama, Qazi balalarıma Allah hamısına can sağlığı versin. Şəhid analarımızın hamısına gələn ayaqları var olsun. Allah balalarımızın yerini cənnət eləsin. Ruhun şad eləsin. Bugün Siyahimin ruhu yanımdadır. Onun ruhu şaddır. Allah bütün şəhid atalarına, analarına can sağlığı versin. Balalarımızın da yerini cənnət eləsin. Qazilərimizə can sağlığı versin. Ordumuzda olan əskər balalarımızı qorusun. Allah düşmənlərimizə də lənət eləsin. Yerdə qalan balalarımıza Allah xoş günlər nəsib eləsin. Azərbaycan xalqına Allah indən belə qara buludları məhv eləsin. Sülh firavanlıqda yaşasın Azərbaycan xalqımız. Qarabağ Azərbaycandır. Anamız Ana icazə versin qazilərimiz. icazə versə qazilərimiz. Ana. Qazilərimiz. Buyurun, gəlin. Gəlin. Müşfiq müəllim siz də tutun. Siz də tutun. Orxan gəl. Beyləqarın igid oğulları ilə bərabər Space davamlı olsun da belə doğranmasın. davamlı olsun. Belə Və bu cür. bizi bu yolda heç nə dayandıra bilməz, sarsıda bilməz. Yolumuz müqəddəs yoldur. Yolumuz hər zaman şəhidlərimizin evindən, ailəsindən, ziyarətgahından keçsin və sizin də hər birinizi bizə qoşulmağa dəvət edirik. Hə Müşfiq müəllim? Bizimlə bərabər olun. Bu evlər bir ziyarətgahdır, bir ocaqdır. Bizim ən gözəl işlərimiz, ən gözəl günlərimiz hardan keçməlidir? Müqəddəs şəhidlərimizin evindən, ailəsindən keçməlidir. Sağ ol ana, öpürəm əllərindən. Şəhidimizin atasını da istəyirəm. Buyurun. Qəhrəman Rüfətimizin atası. Çox gözəl bir nostalji hisslər oldu. Bugünkü gündəki bu şəhid ailəsinin evini ziyarət eləmək və gələn qonaqları da belə bir tortla qarşılamaq həm simvolik, həm də bir gözəl şey oldu. Çox sağ olun. Xoş gəlmisiniz. Sizin əməyinizi biz dəyərləndiririk ki, bu şəhid ailələrin qapısında olursunuz. Onların övladlarının keçdiyi yolu işıqlandırırsınız. Bir daha öz adımdan çox sağ olun deyirəm. Bizə çox sağ olun deməyim. Mən hər zaman söyləyirəm ki, şəhidlərimizin valideynləri bizə çox sağ ol deməyin, bizə təşəkkür etməyin. Bizim sizin qarşınızda dünya boyda borcumuz var. Heç nə ilə də o borcdan çıxmaq olmaz əziz tamaşaçılarımız. Amma azacıq da olsa, bax bir şəhid evindəyik, bir şəhid ocağındayıq. Bir stəkan çayla baxın, mənzərəyə bir baxın. Şəhid anası əyləşib, şəhid atası əyləşib. Qəhrəman qazilərimiz, onlar üçün onların qulluğunda dayanır. Yəni bu bütöv Azərbaycanımız deməkdir. Bizim oğullarımız ona görə şəhid oldular ki, ona görə canlarından keçdilər ki, bax bu qəhrəmanlar. Azərbaycan bütöv olsun. İnandılar. Bəli. Və inandıqları da hal-hazırda olur. Çünki inandıqları bu igidlər inan. Bax budur. Budur və şükürlər olsun ki, bəli. Bugünkü il Bəli. hörmətli prezidentimiz tərəfindən suverenlik və konstitusiya ili qeyd olunub. Bu da bizim şəhidlərimizin çaldığı qələbə hesabında öz ərazi suverenliyimiz təmin olunur və çaldığımız qələbə əsasında da öz konstitusiyamızda yəqin ki o qələbə münasibəti ilə dəyişiklik olacaqdır. Prezidentimizin siyasətini bəyənirik. Şəhid ailələri bayaq mən yenə dedim ki, dövlət başçımızın yanındadır. Dövlət başçımız da hər zaman şəhid ailələrinin yanındadır. Həqiqətən də biz Füzulidə azad olunmuş torpaqlardan qayıtmış ailələr bizi qonaq kimi qəbul elədilər. Mən bir daha onu da qeyd edə bilərəm ki, Rüfətin hərbidə ilk ali məktəbi qutarandan sonra ilk xidmət elədiyi yer Beyləqan olubdur. Bəli, Beyləqan. Bəli, yaxındır. Bura mənə əzizdir. Bir neçə dəfə olmuşuq Rüfət burada xidmət eləyəndə. O ilk övladı dünyaya gələndə nəsə Füzuli Beyləqanda olmuşuq. Beyləqan cəmaatı bizim üçün əzizdir. Burada mənim dostlarım, ailəvi gediş gəldiyimiz ailələr vardır. Əslində əziz tamaşaçılarımız, Beyləqanda biz də Müşfiq müəllim yadınıza salacağam indi. Qəhrəman qazimiz görünə qulluq eləyir şəhid analarına. Allah səni qorusun, Allah sənə can sağlığı versin. Evinizə hər zaman xeyir işlər olsun, bizi dəvət edəsiniz. 2020-ci ildə sentyabrın
27-si, 28-ində. Bunlar burada oldu. Bəli, biz Beyləqanda Daşburun deyilən yerdə, bax Müşfiq müəllim də oradaydı. Biz də orada, Xəyal müəllim də oradaydı. Bir neçə sizin ətrafınızda olan insanlar, bəli, şəhid anaları oradaydı. Elə həmin dövrdə biz Nəzakət anı ilə tanış olduq. Pəncəli Teymurovgildən gəlirdik. Oradan gəlirdik biz və o qəhrəmanlığın biz bax burada sırf o Beyləqanda, o Daşburun deyilən yerdə bir dairə ki var. Bax orada biz qəhrəman oğulların necə sevinə-sevinə, gülə-gülə, mahnı oxuya-oxuya döyüşə atıldıqlarının şahidi olduq. Yəni bunu biz öz gözümüzlə görmüşük ki, mahnı oxuya-oxuya gedirdilər. Məkanları cənnət olsun. Qəhrəman oğullarımızın. Azadlığa yetmək. Bugün biz Beyləqan rayonu Əlnəzəri kəndi Dəmirbilək Siyahim Dəmirovun ocağındayıq. Siz Bakı şəhərindən zəhmət çəkib uzun yolu gəlmisiniz. İlk öncə qoy mən Space kanalına, rəhbərliyinizə, bəli, Qarabağ Azərbaycandır. Təşkilatçı bütün qruplara, üzvlərə təşəkkürümü bildirirəm. Artıq 5 ildir ki, siz bu yollardasınız. Yorulmadan, isti demədən, şaxta demədən, qar demədən bütün Azərbaycanın bütün bölgələrində şəhidlərimizi işıqlandırırsınız, qazilərimizi işıqlandırırsınız. Mən özüm yəni şahidi olmuşam, heç bir bölgəyə fərq qoymayaraq işıqlandırmışsınız. Əlbəttə ki, Beyləqan, Füzuli daha çox zəfər yolunun keçdiyi bir ən ağır yol olmuşdu. Elə olub ki, bizim başımızın üstündən, evimizin üstündən mərmilər atıldıqca, lakin biz tərpənməmişik evimizdən, getməmişik. Çünki biz mərd dayandıq. Bizim cənab Ali Başkomandan elə bir dövləti idarə etdi ki, elə bir qanun yaratdı ki, doğrudan da dəmir yumruq kimi ordu, xalq, hərbiçilər, əskər zabitlər birləşərək bu qələbəni çaldılar. 44 günlük müharibədə zəhməti olan adi ev sakinləri, rayon sakinləri oldu, körpələr oldu. Yəni biz bunların hamısının şahidi olduq. Biz iki ana Kərimbəlidə, Füzulinin Kərimbəli kəndində 44 gün biz yemək pişirdik. Havada çox isti idi. Başımızın üstə mərmilər keçirdi, amma biz qorxmurduq. Bizimlə bərabər Müşfiq müəllim, bizimlə bərabər övladları Nizami Heydər. Əlbəttə ki, bir də bizim ən yaxın demək olar ki, dövlətimizin bütün göstərişlərini ləyaqətlə yerinə yetirən Adil Əliyev oldu. Yəni o elə bir komanda yaratdı ki, gənclər, körpələr kim əlinə nə gəlsə elədi. Və bu doğrudan da şəhidlərimizin qanı bahasına, qazilərimizin göstərdiyi igidlik sayəsində biz qələbə çaldıq. 30 illik alın ləkəsi deyilən bir şey var idi. Alın ləkəsi bəli təmizləndi. Bunun üçün biz şəhidlərimizə, qazilərimizə borcluyuq. Var olsun bizim dövlətimiz, Ali Baş Komandanımız İlham Əliyev cənabları, bizim Mehriban xanım Əliyeva. Çünki hər bir addım atdıqca onların siyasətinin nəticəsidir. Onların göstərdiyi səyin nəticəsidir. Adımdan çıxdı, yəni o qədər ham haqqında danışdım, amma öz oğlum haqqında danışa bilmədim. Turalımız. Bəli, Tural 23 yaşında şəhid oldu. O ali məktəb qutardı, universitet qutardı. Evin tək övladı oğlu oldu. Amma buna baxmayaraq mən onu saxlaya bilmədim. Dedi, əgər vətən məni çağırırsa, mən getməliyəm. Mən dövlətimi, xalqımı, vətənimi qorumalıyam. Namus, qeyrət vaxtıdır. Və mən həmişə oğlumla qürur duymuşam. Necə ki, bütün şəhidlər, hamısı elə biləm mənim balamdır. Mən bütün şəhidlərin anasıyam. Mən elə biləm ki, hər bir şəhid mənim övladımdır, hər bir qazi mənim övladımdır. Nurana xanım, çox sağ olun, təşəkkür edirik. Yəni sizin əziyyətinizi, mən sizin əziyyətinizi görmüşəm gecə-gündüz. Elə olur ki, biz bir gecədə, bir gündə biz 6 rayonu gəzmişik. Zakatala, Qəbələ, bəli, İsmailli, Qax, Şamaxı, bəli, Müşfiq müəllimlə onun övladları ilə birgə. Yəni bu əziyyətiniz böyükdür. Allah sizin əziyyətinizi yerdə qoymasın. Verilişiniz daim olsun, axarlı olsun.
Bizim operator oğlumuz var. Çox sağ ol. Sən də əziyyət çəksən, qurban sənə. Bu yaxınlarda hərbi xidmətə gedəcək. İnşallah bizim dualarımız sənin olacaq. Hər birimiz duacıyıq. Bir daha sizin Space kanalının rəhbərliyinə təşəkkür edirik. Sağ olun, var olun. sağ olun. Doğrudan da qürur verici oldu bu günlər. Çox sağ Çox olun. xoşbəxt Çox sağ oldum. olun. Mən sizə təşəkkür edirəm. Mən sizə minnətdaram. Ana incitmədik səni. Çoxlu qonaqla gəldik evinizə. Xoş gəlmisiniz. Space TV-nin rəhbərliyinə də öz təşəkkürümü bildirirəm. Müşfiq balama da təşəkkürümü bildirirəm. Nuranə qızıma da təşəkkürümü bildirirəm ki, bu günlərim məni yad eləmişsiniz. Siyahimin ruhunu şad eləmişsiniz, onun anasını ziyarət eləmişsiniz. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin, ruhunu şad eləsin. Allah qazilərimizə can sağlığı versin, keşiyimizdə duran əskərlərimizi qorusun. Allah prezidentimizə can sağlığı versin ki, onun dəmir yumruğunda birləşdi. Dəmir bilək rəqəbli oğullarımız 44 günlük 44 gündə 30 illik həsrətə son qoydular. Onlar bizim o düşməndə olan anabacılarımızın namusun, qeyrətini bizə qaytardılar. Anabacılarımızın yaylığını özümüzə qaytardılar. Bugün o oğullarımızın sayəsində biz başımızı dik tutub gəzirik. Yəni ki, qərb, xarici ölkələrdə yaşayan Azərbaycanlılar bu oğulların sayəsində bu günlərim onlar başlarını dik tutub gəzirlər o düşmənlərin yanında. Allah hamısının yerini cənnət eləsin, ruhunu şad eləsin. Yəni bizim oğullarımız hamısı yarımçıq ömür oldu, arzuları yarım qaldı. Yəni bir ana üçün düzdür, biz balalarımıza fəxr edirik, başımızı bizi uca elədilər. Yəni, bizim üçün çox, bir də analar üçün çox ağırdır, çətindir ki, bizim arzularımız yarım qaldı, balalarımızın arzuları yarım qaldı. Bizim də arzumuz var idi, toy eləyək, gəlin gətirək, nəvə nəticə yəyəsi olaq. Yəni ki, çox əzabla, əziyyətlə bala böyütmüşdük. Ancaq yenə bizim üçün qürurludur, fəxirdir. Yəni əzabla böyütdüyümüz oğullarımız kişi kimi getdilər, qeyrətlə, namusla getdilər vətən yolunda, torpaq yolunda öz canlarını qurban verdilər. Vətən özü də ana deməkdir. Yəni bugün Qarabağımız azaddısa, biz bugün ürəklə Qarabağ Azərbaycandır deyiriksə, bu oğulların sayəsində deyirik. Yəni bizim Beyləqanımızın ilk şəhidi var, Röyal balamız. Bugün onun anası burada iştirak eləyə bilmədi. Mən demişəm ki, narahat olma. Bizim balamızda 44 günlüyün ilk Beyləqanımızın ilk şəhidləridir. Şahin balamızla Röyal Cəfərli. Onlar bizim Beyləqanımızın ilk şəhidləridir. Hamısı bizim balalarımızdır. Yəni adını çəkə bilməsək də hamısının, yəni hamısı bizim balamızdır. Siyahim də Şuşa Fatihidir. Yəni 44 günlük müharibədə iştirak elədi. Şuşaya qədər getdi. Şuşada şəhid oldu. Siyahim şəhid olanda, yəni onun generalı deyib ki, mən sağ qolumu itirdim. Elə oğulları itirdik biz, düzdür, bizim üçün çox ağırdır. Ana üçün çox ağırdır, ancaq yenə də fəxrimizdirlər, qürurumuzdular oğullarımız bizim. Sizə də çox sağ ol deyirəm, gələn ayaqlarınız var olsun ki, yəni gəlib bu anaları unutmursunuz, ziyarət eləyirsiniz. Allah Azərbaycan xalqımızı yaşasın. Qarabağ Azərbaycandır. Allah sizə can sağlığı versin. Anam biz Dəmirov Siyahimin hər zaman Nəzakət anamız bilir, Nəzakət anamızla bərabər məzarın ziyarət eləmişik. Dəfələrlə, yəni ki, onu ətrafını təmizləmişik. Hətta Adil Əliyev də bura gələndə həmin o məzarı ziyarət elədi. Düzdür ana? Sonra bəli. Əvəzimdən Adil müəllimə də təşəkkür eləyərsiniz. Mənim salamımı çatdırarsınız. Çox sağ olun abi. Yəni Adil müəllimə də təşəkkürümü bildirirəm, salamlarımı göndərirəm. Sağ olsun, var olsun ki, yəni biz şəhid analarını unutmur, şəhidlərimizi unutmur. Allah Azərbaycanımızın elə oğullarına can sağlığı versin. Sağ olun abi. Dəmirov Siyahim aprel döyüşündə də öz şücaətini göstərdi. Ancaq xüsusi təyinatlı qüvvələrdə xidmətə düzələndən sonra bir çox işlərdə fəaliyyəti oldu. Bu ləqəbi də, yəni ki, həmin soyadı, həm də ki, o dəmir birəkli, yəni bunu hər kəs bilir ki, Siyahim necə bir qəhrəman, döyüşçü, şücaətli, bəli, ürəkli. İnşallah yolumuz Zəngəzur olacaq. Allahın izni ilə bu anamız həmin bu Siyahimin bu çəkdiyi bu yolun izi ilə
istənilən o Naxçıvan kiçik torpağımız olan Naxçıvana birləşəcək və Türk torpaqları birləşəcək. İnşallah Turan yaranacaq və yaranıb. Biz də ki öz yolumuzu yəni ki davam etdirməkdəyik. Nuranə xanım sağ olsun ki bu dayanmadan, yorulmadan gör neçə analarla ünsiyyətli olub. Yəni ki su içmədən bu işləri aparır bizə. Yəni ki bu böyük bir belə bir xanıma baxıb biz də dayanmadan, yorulmadan fəaliyyət göstərməyimiz yəni ki lazımdır, ehtiyacdır. Sağ ol. Bizi bu yolda belə deyim də dayandırmasın, yormasın. Həmişə anaların yanında olaq. Yəni şəhid anasının, şəhid atasının yanında olmaqdan, onlarla bir süfrədə əyləşib bir stəkan çay içməkdən gözəl nə var ki, əziz tamaşaçılarımız. Mən sizin hər birinizə bunu arzu edirəm. Bəli, biz bugün Beyləqanda olduq. Beyləqanın Əli Nəzərli kəndində Siyahımın qəhrəman oğlumuzun məkanında, ocağında, ziyarətgahında. Sağ ol, ana, var ol, öpürəm. Bəli, və ana da bizi xeyli müddət idi, ana bizi gözləyirdi. Söz vermişdik və sözümüzə əməl etdik. Bugün gəldik bura. Var olun, var olun. Əskər ocaq əmanəti, od əmanəti, əskər vətən əmanəti, yurd əmanəti, əskər ocaq əmanəti, od əmanəti. Şüşəni alıb, zəfər çalıb, düşməni də bədər salıb, şəhidlik zirvəsini ucaldıb, qəhrəmandır mənim dayım. Döyüşüb cəsarət də ölüb, vətənə məhəbbət də ölüb, şərəf və qeyrət də ölüb, qəhrəmandır mənim dayım. Vətənə etdiyi imdadı, tarixə yazılıb da adı, baxma torpağın altındadır, qəhrəmandır mənim dayım. Vətənə oldu xadimi, bizə fərq etdi daimi, hamı tanıdı Siyahimi, qəhrəmandır mənim dayım. Mənim dayım igid olub, mübarizən fərid olub, Qarabağda şəhid olub, qəhrəmandır mənim dayım. Qəhrəman Siyahımın otağındayıq. Bax bu otaqda gördüyünüz bütün əşyalar onun şəxsi əşyalarıdır. Bu onun bir ev muzeyinə çevrilib. Nə vaxt yolunuz Beyləqana düşərsə, Siyahımın evinə, ocağına gələrsinizsə, mütləq bax buranı, bu evi, bu muzeyi ziyarət edərsiniz. Ana, mən həmişə bu ev muzeylərini ziyarət eləyəndə xüsusi olaraq bizim əsgərlərimizin bax beləcə ayaqqabılarına baxıram ki, altında da torpağı olur. Baxım. O öz ayağında müharibədə Şuşada özü videosunu çəkibdi, özü də göstərir, deyir ki, mən dağın başındayam, Keyta ilə gəlib çıxmışam bura. Heç özüm də bilmirəm, hardayam, arxadan da deyir, yoldaşlarım gəlir. O şəhid olandan sonra bu dostunun biri götürmüşdü, o gətirdi, verdi ki, ana, bu Siyahimin deyir. Mən burada bax bunun yəqin ki bunları döyüşdə geyinib hər birini. Bunlar hamısı heç çoxunu yumamışam, torpaq olanları yumamışam, heç biri elə də qalır. Bir şəhid anasından soruşdum ki, niyə bunları yumamısınız? Dedi onun altında Qarabağın torpağı var. Əlbəttə biz də, mən də elə yumuram ki, onun yadigarlarıdır. Onun ayaqqabısı var, son. Aha. Bu mən götürüm ana. Sən əziyyət çəkmə. Budur. Son dəfə döyüşə gedəndə ayın 25-də Siyahimgil gediblər. Kəşfiyyat olduğuna görə Siyahimgil ayın 25-də. Hansı ayın? Sentyabr ayın 25-i. Sentyabr 25-də. Özü səliqəli, o qədər səliqəli, təmiz idi ki, axırıncı dəfə soyunub corabları da içinə qoyub gedibdi. Elə də gəldi. Bax bu axırıncı dəfə Siyahimin son dəfə geyindiyi, son ayağından çıxartdığı ayaqqabısıdır. Ayın 25-i onlar kəşfiyyata gediblər. Məkanı cənnət olsun. Məkanı cənnət olsun bizim üçün, sizin üçün əziz tamaşaçılarımız, bütün Azərbaycanımız üçün. Bax bu oğullar vətən deyib irəli atıldılar, Azərbaycan deyib irəli atıldılar. Baxmadılar ki, anam gözü yaşlı qalacaq, baxmadılar ki, evdə mənim üçün darıxacaqlar. Övladım demədilər, həyat yoldaşım demədilər, sevgilim demədilər, xəstə anam, xəstə atam demədilər, tək bir Azərbaycan dedilər. Azərbaycan. Bu Azərbaycan uğruna da neçə medalları alıb. Düzdür ana? Medallarını gəl göstərək bizim tamaşaçılarımıza. Siyahım görək Vətən müharibəsində hansı medallarla təltif olunub? Qarabağ ordeni ilə təltif olunub. Bu orden Qarabağ ordeni. Qarabağ ordenidir, bəli. Azdan saydarsın. Bu əziz tamaşaçılarımız Qarabağ ordeni ilə təltif olunub. Ali Baş Komandanın imzası ilə.
Beyləqan üzrə Siyahimə Qarabağ ordeni verilibdi. Xocavəndin azad Xocavəndin olunması alınması. uğrunda medalı, Şuşanın azad olunmasına görə medalı, Kəlbəcərin azad olunmasına görə medalı, görün neçə yerlərin azad olunmasında və Vətən uğrunda medalı ilə təltif olunub və Qarabağ ordeni ilə təltif olunub. Bu da onun geyindiyi geyimləri. Bu da xüsusi təyinatlıların parad geyimləridir. Türkiyədən alıb gətirmişdi bu. Bunu, bəli, bu formanı. bu formanı. Məkanı cənnət olsun. Ana, mən görürəm burada xüsusi yarışlarda iştirak edib. Bax, burada 2018-ci il Efes ərazidə döyüş atışı təlimlərində ölkəmizi layiqincə təmsil etdiyinə və yüksək peşəkarlıq göstərdiyinə görə təltif olunub. Deməli, bu neçə ölkə arasında keçirilir? 25 ölkə arasında keçirilən yarışda birinci yerə çıxan Azərbaycanımız olub. Xüsusi təyinatlı qüvvələrin Azərbaycanı təmsil edən igidlərimiz birinci yeri təmsil edib. Siyahım da onların arasında. Siyahım da onların içində. Burada 25 ölkəni göstərilir. Fəxri fərmanla da təltif olunubdur. Çavuş Dəmirov Siyahim. Əlizamin oğlu. Bəli. İgid oğullarımız, qəhrəman oğullarımız. Bax, elə bu oğulların sayəsində biz Şuşanı, Xankəndini, bütün Qarabağı işğaldan azad etdik. Bəli. Ona görə də biz fəxrlə balalarımıza deyirik, yeriniz cənnət olsun, ruhunuz şad olsun, ay balalar. Bu günlərin biz sizin sayənizdə bu torpağın üstündə başımızı ucatıb gəzirik. Ona görə də biz fəxrlə deyirik, Qarabağ Azərbaycandır. Allah prezidentimizin də canı sağ eləsin. Yəni ordumuzu da Allah qorusun, Allah sülh əman-amanlıq eləsin. Allah şəhid atalarına, analarına da can sağlığı versin. Balalarımızı yaşadaq. Balalarımızın yanına uzağa gedək. Amin, amin. Gözəl anam, səninlə bərabər tamaşaçılarımızla da sağollaşaq. Əziz tamaşaçılarımız, növbəti dəfə hansı qəhrəman oğlumuzun döyüş yolu haqqında sizə məlumat verəcəyik. Bax, bunu anonslarımızdan izləyin. Sağ ol ana, öpüm səni.